Bu gün əziz dostlar, əziz seçicilər, mən bu gün sizin yenə sizə görüşünüzə gəlmişəm. Bu dəfə artıq tək gəlməmişəm. Millətimizin çox sevdiyi bir ziyalısı Rəşid Məmdə bizə mənimlə bərabər sizin bu görüşünüzə gəlibdir. Əvvəlcə mən sizin hər birinizə təşəkkür edirəm ki, siz nəhayət öz başa düşmüşsünüz ki, seçməyə hüquqlu. Bilirsiniz ki, dünyada seçicilər seçicilik hüququnu almaq 1918-ci ildə Cumhuriyyət ilində Məmməd Əmir Rəsulzadənin dövründən Azərbaycanda seçilmə hüququ var. O Avropa var ha. Fransa 50 il, 60 il, 100 il çalışırdı ki, nə tərbi seçim mənim də insan sayısına, həm seçim, həm seçilə bilim. Yalnız 1946-cı ildə onlarda seçki hüququ var. Bizlər isə İrqindən, millətindən, cinsindən asılı olmayaraq 18 yaşından yuxarı bütün insanlar seçib seçilmək hüququna malikdir. Bu hüquqdan biz istifadə edirikmi? Yox, eləmirik. Biz özümüzə məxsus seçiblər, yuxarıdan qəsdən deyirlər. Bu il bambaşqadır. Biləsiniz ki, bizim prezident çox gözəl o Şamaxıda bir çıxışı var. Mənə yeni ideya, yeni fikir, yeni sima görmək istəyirəm. Cavanları görmək istəyirəm. Bu da cavanlarımız. Ne istiyorsunuz bundan başka? Bizim problemlerimiz çok doğu. Bu problemlerin de çoğunu yaradan özümüzük. Ve bizim sabahsızlığımızdır. Özümüz yaxşı değil. Bunlar ayıptır. Bu hakikaten ayıptır. Bütün devletler 70. yıllarda, 60. yıllarda, 64. yıllarda hamısı seçip seçilme hüququna alıplar. Şimdi bizim sana seçme hüququ var. Xahiş edirik sizdən, təvəqqə edirik. Siz gəlin, əgər bunu bəyənmirsən, ged o birinə səs verir. Sənə bir seçkiyə gəl. Mən prezidentimizin dediyi sözlə, yəni yeni ideya, yeni baş, yeni fikir, yeni sima olmalıdır bizim. Mən axsaqqalam, mənim 82 yaşım var, ay o. Diqqətlə fikir verin bu. Bu mən siyasətçi deyiləm. Mən şuurumla bunu başa düşürəm ki, olmaz burada belə şeylər eləmək. Kimsə nə vəzifə istəyirsə, nə olar seçilər, seçilər, seçilməz, bu zaman olar seçilməz. Məsələn deyirəm, o birisi seçilməz. Yalanla seçilməsin, həqiqi seçilsin. Razıyam, onu gedəcək, onda Fahad mən əminəm ki, gedib onu salamlayacaq və təbrik edəcək adam. Düşmənə deyil. Amma normal olmalıdır seçkilər. Şərait yaradılmalıdır seçkilərə. Sən səsini qorumalısan, bacarmalısan. Və bunlardır. Bizim problemimiz çox da olur. Bizim problemimiz, bir də onu deyim ki, əvvəl-axır mən ölüb gedirəm. Bu ölkə düzəlməlidir, yoxsa yox? Düzəlməlidir, yoxsa yox? Və sən niyə kömək eləmişsən bu düzəlməyə? Sizin yanınızdayım. Belə şey olur mu? Prezidentin xəbəri yox ya, orada hərəsi bir kutunun başında durub. Öz də bunların hamısını eləyən çoxu müəllimlər olur. Müəllimlərdə mən çox inciliyəm. Onlar saxtakarlar gətirdilər. Saxta bülletenləri tökdülər. Tökməsinlər onlar. Bizim başımız yoxdur bəyəm. Mənim millətimdən qüvvəli millət yoxdur o. Mən təbliğat üçün bəli Rus, tamam. 70 il bu millətə öz torpağı, öz əhalisi xoş gəlmişsiniz əmalar, mən seçicilər hamıqını salamlayıram. 70 il bu millətə bir doğru, düzgün öz tarixi barəsində ziyalılarımız heç bu gün də yoxdur. Bu gün də yoxdur. İnstitut oxumuşuq. İnstitut auditoriyalarında bizim professorlarımızda bu düzgün istiqam. Mənim müəllimim Qabil Hüseynoğlu böyük hörmətli professorumuz. Bəli. Mən nə eşitmişəmsə bu müstəqillik ilində bir dənə Qabil Hüseynov. Bəli, əyləşmə səbirsiz deyim. Mən danışım, sonra siz danışın. Buyurun. Ay oğul, dövlət başa düşsə dövlətin, millətin də, xalqın da sərbəti, onun ziyalısıdır. Ay qurban olun. Bir ziyalı ki, yalaqdır, yaltaqdır, bir it yalla vurursa, vay o millətin halı. Əgər mən ziyalıyamsa, birinci mən güllələnməliyəm. Oğul, bu millətin bugünə düşməyinin səbəbi mənəm. Açıq deyirəm sizə. Konkret deyirəm, gülləliyim mən, and olsun Allah'a. Bax, mən ona hazıram. Mən pafosla danışmıram, mən həqiqət söylüyorum. 32 ildə bir dənə, sağ olsun, gələ Fuad müəllim o xocalı problemini... Zarafat edirsən o? 32 ildir, bir 10 gündən, 15 gündən sonra bu problemin 32 ili tamam olur. Görüb, günə bağlı.
32 ilə bir zədəbə bu adam yaxşıdır. Bəli, lazım, mən sizə daha nələr deyim oğlum. Mən təvəqqə edirəm, Fuad müəllim vətənini, məmləkətini, xalqını, torpağını, məmləkətini və dövlətini, dövlətçiliyini sevdiyi üçün onun yanındayım. Mən əminəm ki, Fuad müəllim öz biliyi ilə, bacarığı ilə, tutduğu mövqeyi ilə, kişi xasiyyəti ilə o öz vətəninə qulluq eləcək. Mən onda mənim o dünyada qəbrim məhlurla da olacaq. Mən bu Azərbaycanın nə Rus, nə İngiliz, nə Fransız, nə Amerika, nə birisi, nə bu birisi düzəltməyəcək. Sənlə mən. Qatı yalan deyirəm mən. Bu ölkəni düzəltməli yoxsa yox. Mütləq. Onun üçün də hazır olmaq lazım. Ya büyük millət olacaq bu da seçkilərdə, ya da millət olmayacaq. Bununla bitti. Olmalıyıq, vəssalam.